Bizdə isə Bakının erməni bolşevik işğalından azad olunmasının 100 illiyinə həsr olunan tədbirlər davam edir. Mövzu ilə bağlı bugün beynəlxalq simpozium işə başlayıb. Elmi konfransda Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə, başnazirin müavini Əli Əhmədov, akademik Yaqub Mahmudov, Atatürk Araşdırma Mərkəzinin başqanı professor Mehmet Əli Beyhan, Türkiyənin mədəniyyət nazirinin müavini Əhməd Haluk Dursun, Türkiyənin ölkəmizdəki səfiri Erkan Özural və digər ölkələrdən alimlər iştirak ediblər. Simpoziumda bildirilib ki, Azərbaycan Xalq Cümhuriyyəti həm Türk Müsəlman Şərqində ilk parlamentli respublikadır, həm də dünya tarixinin ən demokratik dövlət qurumlarından biridir. Həmçinin qeyd olunub ki, Bakı şəhərinin məhz azad olunmasından sonra erməni bolşevik dəstələrinin xalqımıza qarşı törətdikləri soyqırımlar dayandırıldı. Simpozium sentyabrın 16-sına qədər davam edəcək. Konfransın ana mövzusu Bakının azad olunmasının 100 illiyidir. Bakının erməni bolşevik dəstələrindən azad olunması Azərbaycan tarixinin son dərəcə mühüm hadisələrindən biridir. Və bu bizim millətimizin əziz bir bayram günüdür. Bu bayram günü münasibəti ilə tarixçilər adına bütün xalqımızı təbrik eləmək istəyirəm. Çünki Bakının azad olunması Azərbaycan tarixində xüsusi yer tutur. İki devlet olarak 100 sene evvel Kafkas İslam Ordusu'nun buraya gelmesi ve bunun neticesinde de Azerbaycan'ın bütövlüğünü kazanması ve Azerbaycan Halk Cumhuriyeti'nin kurulması bizim ilk büyük siyasi lahiyelerimizden bir tanesidir. Bugün de Türkiye'nin en önemli kurumu olan Atatürk Kültür Merkezi ile Azerbaycan'ın yine köklü müessesesi Azerbaycan İlmler Akademisi'nin bu sepkide düzenlediği bir uluslararası sempozyumun açılışıdır.